Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərinin mərkəzi Aytac restoranının tam qarşısında 5 mərtəbəli binanın 2-ci mərtəbəsi, orijinal 2 otaqlı, təmiri zəif olan, qiyməti çox əla bir qiymətə əla bir mənzil çəkib təqdim edirəm. Mənzilimiz Xruşovka proyektli bir mənzildir, orijinal 2 otaqlıdır, təmiri zəifdir, qiymət çox əla bir qiymətdir. 73.500 manatdır. Yəni qiymətə görə, mənzilə görə çox əladır. Görürsünüz, sanitar qovşaqları ayrı-ayrıdır. Qiymət 73.500 manatdır. 2 otaqlıdır, təmiri zəifdir, təmirə ehtiyacı var. Yəni yerləşmə yeri çox əla bir yerdir. Bu gün üçün bazarda bu evlərin təmirlisinin qiyməti 85.000 manatın üzərindədir. Qonaq otağıdır və burada da yerləşir yataq otağı. Tam qanuni 2 otaqlı bir mənzildir. 5 mərtəbəli binanın 2-ci mərtəbəsidir. Yerləşmə yeri çox əla bir yerdir. Xırdalanın mərkəzi. Qiymət 73.500 manat, real alıcıya endirim olunacaq. Evlə də bağlı əlavə nəsə sual olarsa aşağıda qeyd olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun və sizin də Xırdalanda eviniz varsa, evinizi satmaq istəyirsə bizə müraciət edə bilərsiniz. Çox sağ olun. Bu günlük bu qədər.